qovulmuş şeytandan Rəbbimə sığınıram. Biz Davuda özümüzdən bir lütf bəxş etdik və buyurdu, Ey dağlar və quşlar, onunla birlikdə Allahın şəninə təriflər deyin. Biz dəmiri onun üçün yumşaqdıq. Səbat surəsi 10-cu ayə. Biz küləyi ona rəhm etdik. Külək onun əmri ilə istədiyi yerə rahatca gedirdi. Sad surəsi 36-cı ayə. Səba surəsinin 10-cu ayəsindəki əks səda ilə səs verin kimi tərcümə olunan səsin geri qayıtması, təkrarlanması mənalarını verən əvvi bir kəlməsi səsin əks olunması prinsipi ilə işləyən radar texnologiyasını xatırladı. Ailərdə elektromaqnit dalğaları əks etdirmə üsulu ilə işləyən müasir radar texnologiyasına işarə edilmiş ola bilər. Doğrusunu Allah bilir. Radar sabit və ya aktiv halda cisimlərin yerini, sürətini və koordinatorlarını təyin etmək üçün istifadə edilən mikrodalğa əks etdirmə metodu ilə işləyən cihazdır. Radarın iş prinsipi səs dalğasının əks olunmasına bənziyir. Məsələn, dağlıq ərazidə qışqıran insan səsinin əks sədasını eşidir. Əgər səsin havada yayılma sürəti məlumdursa, səsin dəydiyi cisimin uzaqlığı və istiqaməti hesablana bilir. Radar sistemində də elektromaqnit enerji siqnalları bu cür istifadə edilir. Mikrodalğa tezliyində olan siqnallar cismə göndərilir və həmin cisimdən əks olunaraq geri qayıdır. Radar cihazı siqnalı əks etdirən cismin istiqamətini və yerini təyin edir. Bundan başqa, Səba surəsinin 10-cu ayəsində dəmri yumuşatdıq mənasını verən Əlanna kəlməsinin istifadə edilməsi də olduqca hikmətlidir. Çünki yeryüzündəki ən möhkəm materiallardan biri olmasına baxmayaraq, ayədə dəmir haqqında yumuşaq sifəti istifadə edilmişdir. Fiziki cəhətdən möhkəm olsa da, maqnit xüsusiyyətləri səbəbindən yumuşaq dəmir kimi xarakterizə edilən dəmir növü xüsusilə radar və PEP texnologiyasında istifadə edilir. Maqnit sahəsinin daha da gücləndirməsi və istənilən şəkildə açılıb bağlanması baxımından yumşaq dəmirə üstünlük verilir. Yumşaq dəmirdən istifadə edilərək elektromaqnit siqnallarının havadan istənilən cür istifadəsi Sad surəsinin 36-cı ayəsində bildirilən küləyin Hz. Süleyman əleyhissalamın əmri ilə istədiyi yerə rahatca getməsinə işarə ola bilər. Doğrusunu Allah bilir. Hazırda istifadə edilən ağıllı radarlar vasitəsilə hər an yerdə baş verən dəyişikliklər izlənir. Müasir texnologiyanın iş prinsipinə və düzəldildiyi materiala Quranda 1400 il əvvəl diqqət çəkilməsi, Quranın keçmiş və gələcəyi bir an kimi yaradan və zamandan münəzzəh olan Allahın vəhyi olduğunu göstərir.